22-ci ilin fevral ayının 20-sündən 24-ünə keçən gecəsi 5 başana qoyurumu buradan, 8 baş quzumu da oradan. Bir gecədə götürüb aparıb. Zərdab rayonu Məlik Umutlu kəndindən olan Bəhrəm kişi əsil Məlik Məmməd nağlı ilə qarşılaşıb desəm, yəqin ki, mübaliğə etmiş olmaram. Baxın, gördüyünüz bu fermanı müsahibimə atası vəsiyyət edib. O da uzun illər atasının vəsiyyət etdiyi fermanı göz bəbəyi kimi qoruyub. Ta ki, 2022-ci ilin fevral ayında ferması talan edilənədək. Bəhrəm kişinin nə az, nə çox düz 56 baş xırda buynuzlu heyvanı bir neçə ayın içində yoxa çıxıb. Belə olub ki, 2022-ci ilin təxminən yay aylarından bura naməlum şəxslər uğurluğa gəliblər. Gəlib dəfələrlə mən bu heyvanlarımı buradan seçib yaxşısını aparıblar. Aradan bir müddət keçib yenə uğurluq olub. Deməli 2023-cü ilin aprel ayının 27-sindən 28-nə keçən gecə axırıncı uğurluq bir də olub. Bəhrəm kişi çağırılmamış qonağı tapmaq üçün dəfələrlə taya başında pusku da qurub. Bir nəticə əldə edə bilmədiyini görəndən sonra əraziyə müşahidə kamerası yerləşdirmək qərarına gəlib və yerləşdirib də. Amma bunun da heç bir faydası olmayıb. Heyvan oğruları kameradan yayınmağın da yolunu tapıblar. Baxıb görürlər ki, kamera var, gələn işıq linasına tel atıb işığı söndürüblər. İlk oğurluqdan sonra qoymuşsa kamera? Bəli, bəli. İşığı söndürüblər, 8 başı aparıblar. Onun dediklərindən belə aydın olur ki, fermaya qənim kəsilənlər 3 nəfərdir. Yox, 3 nəfərdir. Dəqiq əyəqizləri var. Fərqli-fərqli əyəqizləri. Fərqli-fərqli. Biri əyəqqabı inandır, biri çəhmi inandır, biri nə bilim, başqa bir əyəqqabı inandır. Zərdabın Məlik Umutlu kəndində çəkilişimizi yekunlaşdırıb Bəhrəm Abdullayevin başına gələn oğurluqla bağlı üst tuturuq paytaxtda yerləşən Daxili İşlər Nazirliyinə. Fermadan xırda buynuzlu heyvanların oğurlanması faktına Nazirliyin Şirvan Regional Qrupu aydınlıq gətirdi. Zərdab rayonunun Məlik Umutlu kənd sakini Bəhrəm Abdullayev ötən ilin aprel ayının 29-unda rayon polis şöbəsinə ərizə ilə müraciət edərək üzləşdiyi oğurluq faktı ilə bağlı məlumat verib. Daxil olan məlumatla əlaqədar rayon polis şöbəsində müvafiq araşdırmalar aparılır. Faktı dördən şəxs və ya şəxslərin müəyyən edilməsi istiqamətində tədbirlər görülür. İndi Bəhrəm kişiyə yalnız o naməlum qonaqların tapıldığı günü gözləmək qalır. Düz bir ildən artıqdır ki, elə işi də ancaq gözləməkdir. Güman edək ki, oğurluq faktının üstü tezliklə açılar və problem öz həllini tapar.